2019-cu ilin sonuna kimi Azərkosmos Açıq Səhmdar Cəmiyyəti PEK-in istifadəsindən 45 milyon dollar civarında gəlir əldə etməyi planlaşdırır. Bunu CBC telekanalına müsahibəsində qurumun departament rəhbəri Elşan Abdullayev deyib. Onun sözlərinə görə 2019-cu ilin ilk yarısında əldə olunan gəlir ötən ilin analoji dövrünün göstəricisindən 47% çoxdur. 2019-cu ilin birinci yarısında Azərkosmos 20-dən çox ölkədə telekommunikasiya rabitəsi xidmətini göstərib. Ümumilikdə PEK xidmətlərinin istifadəsindən əldə olunan ümumi gəlir 21,2 milyon ABŞ dolları təşkil edib. 21,2 milyon ABŞ dolları. Gəlirin 90% PEK xidmətlərinin ixracından, yəni xarici ölkələrlə imzalanmış müqavilələr əsnasında əldə olunub. Azerspace 2 PEK-inin bu ilin fevral ayında baş tutan uğurlu biznes startı ilə Azerkosmos regional PEK xidmətləri bazasında artıq etibarlı və özünü təsdiq etmiş PEK xidmətləri operatoru mövqeyini qazanıb. Hesabat dövründə Azerkosmos 9 ölkədən olan yeni müştərilərlə müqavilə imzalayıb. Biz ilin sonuna kimi 45 milyon dollar gəlir əldə etməyi planlaşdırırıq. Almaniya, Fransa, Böyük Britaniya kimi bir sıra Avropa ölkələrinə, Birləşmiş Ərəb Əmirliklərinə, Afrika ölkələrinə, Amerika Birləşmiş Ştatlarına telekommunikasiya və PEK xidmətləri göstəririk. PEK-lər vasitəsilə yayımlanan 150-dən çox televiziya və radio kanalının auditoriyası ümumilikdə 20 milyon nəfəri əhatə edir. Azərbaycan Azerspace 1, Azerspace 2 və Azersky PEK-lərinin istifadəsindən bugünə kimi 138 milyon dollar gəlir əldə edib. Azərbaycan da daxil olmaqla Baltikyanı, Mərkəzi Asiya və Şərqi Avropa regionundan olan 13 ölkənin qurumları Azersky yer səthinin məsafədən müşahidəsi PEK-inin təsvirlərindən, kənd təsərrüfatı, kartografiya və xəritə çəkmə, ekoloji layihələndirmə, torpaqların təyinatı və monitorinqində istifadə ediblər. Sevinc Əmizadə, Elnarə Əliyev və Elvin Hacıəliyev, CBC.